Ay nə bilim orası elədir, burası belədir, uzaqdır, bahadır, nə bilim balacadır. Bu söhbətləri yığışdırın də. 29500 manata nə ala bilərsək. Yəni mm -hmm. o istədiklərinizin qiyməti 100 mindən bahadır. Gəlin layihələrlə tanış olaq. Mən bilirəm ki, real müştərilər anlayışı olan, mas hazırda vəziyyəti bilənlər o sözlərə qulaq asmayacaq. Deməli bura qonaq otağımızdır. Qiymət enib dəyərlə izləyəcək. Qiymət sondur, 29500 manat. Bura yataq otağıdır. Digər evlərə baxanda ölçülər genişdir pəncərəsi var. Qoşa daşdır, dəyərlil izləyicilərimiz. Bura ya qlaqovka kimi ya da e, deməli bu otağın daxilində hamam otağı eləyə bilərsiz. Qoşa daşdır, şəxsi tikilidir, hörmətli izləyicilər. Mas hazırda məktəbin düz yanında, 6 nömrəli məktəbin yanında. O qapını izah eləyəcəm. Qazı, su, işığı hamsı qaydasında. Kanalizasiya mərkəzi kanalizasiya sistemidir. Burda mavisi, girdiz ayırqablarınız falan çıxartdız və vaxt otaq kimi də istifadə eləyə bilərsiz. Deməli belə bu mətbəxə gedən girişdir. Ehtiyat su çəni, pütünün qası aksesuarları hamsa qaydasında, həyətini avtomobil daxil olur. Setkadı düzdür, kim istəsə hasarın çəkər. Həyətində də da avtomobil daxil. Asfaltdan 100 metr məsafədə dəyərlidir. 29500. Xahiş edirəm qiymətlə bağlı narahat eləməyin. Qiymət sondur. Evin özü haqqında, yəni fikriniz varsa bahadır, nə bilim, ucuzdur, balacadır, böyükdür. Bu, bunu deyin, amma uyğun olmayan şərhlər deməyin. Yəni bu evin içində yaşayan adam görür, yaxşı deyil. Sağ olun, salamat qalın.